Razmir tapa bilməyən xanımlarımız bu videonu axıracan izləsin. Çünki bu modellərimizin hər birisinin ölçüləri mağazamızda mövcuddur xanımlar. Yəni battal ölçülər mağazamızda var. Həm uzun modellərimizin razmiri var, həm də qısa modellərimizin. Yəni bir-birindən fərqli modellər gətirmişik. Sadəcə olaraq nümunə kimi hərəsindən bir dənə qoymuşam. Baxın bu modelimizin həm kapşonkası çıxır, həm qol hissəsi belə astarı fərqli bir modeldir. Əynində də bunlar çox gözəl qalır. Ona görə məsləhət görərdim ki, gəlib mağazamızda geyinib baxasınız. Bunun həm qarası var, həm də qısa modeldə olanı mağazamızda var xanımlar. Seçimlərimiz dəhşət çoxdur. Məsləhət görərdim ki, gəlin geyinin baxın. TikTokdan, Instagramdan gələn izləyicilərimizə əlavə endirimlərimiz olacaqdır. Baxın bu modelimizin 70-ə qədər razmerləri var xanımlar. O qədər gözəl materialları var bunların. Daha sonra baxın belə bir modelimiz də var. Bu da dizüstü bir modeldir. Kapşonkası da çıxır. İki tərəfli bir malımız var. Bu da yeni gəlib, yeni kolleksiyamızdır. Bunun hər iki üzünü rahatlıqla geyinə bilərsiniz. Qiymətləri isə çox münasibdir.